məlum olduğu kimi, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin aqrar sahədə yeni subsidiya mexanizminin yaradılması haqqında fərmanından irəli gələrək, cari ilin əvvəlindən fermerlərə dövlət yardımlarının vahid mexanizm vasitəsilə çatdırılması prosesinə başlanılıb. Lakin, həmin vəsaitlərin təyinatı üzrə istifadə olunmaması və bir qrup mütəşəkkil cinayətkar dəstə halında birləşən şəxslər tərəfindən mənimsənilməsində əsaslı şübhələr olduğundan bu istiqamətdə Daxili İşlər Nazirliyi və Baş Prokurorluğun əməkdaşları, Kənd Təsərrüfatı Nazirliyinin mütəxəssislərinin iştirakı ilə birgə xüsusi əməliyyat tədbirləri keçiriblər. Belə ki, Kənd Təsərrüfatına dövlət dəstəyindən sui istifadə edərək bu sahəyə ayrılmış vəsaitləri saxta sənədlərə əsaslanan maliyyə əməliyyatları ilə nağdlaşdıraraq ələ keçirən mütəşəkkil dəstəyə daxil olan 30-a yaxın şəxsin dairəsi müəyyənləşdirilib. Həmin şəxslər ətrafında kompleks əməliyyat tədbirləri hazırlanaraq həyata keçirilib, onların cinayət əməlləri qeydə alınaraq zəruri sübutlar toplanılıb. Qatlar var, 1 milyonla qatlar. Qurub üsumalarda evlərdir, bu bağızlar belə yer. Biz sənəm 20%-dan tuturuz. Bu dəyişmədən dövdürlər, sirtirəcək. Bu option gözükürlər, pul üçün olan teyvara hamısı bizdən də pul. Bu havaya gələn puldur. Kartuz var. Ha. Ne kadar kartuz? 10 bindi. Akar hiç olacak. 70 Ha onu hiç yatırdın. İki bir içten ki bir çiz seni de söylemesin. Beni de söylemesin. Buyurun Allah eyliniz versin. Cinayətkar dəstəyə rəhbərlik edən Quba rayon sakini Elnur Haqtari və İmişli rayon sakini Hümmət Həsənov, eləcə də əlaqədar şirkətlərin vəzifəli şəxsləri də daxil olmaqla, ümumilikdə 12 nəfər əməliyyat nəticəsində saxlanılaraq Daxili İşlər Nazirliyi Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə gətiriliblər. Araşdırma zamanı müəyyən olunub ki, həmin şəxslər əvvəlcə Quba, Xaçmaz, İmişli, Şəmkir və s. rayonlarda fəaliyyət göstərən fermerlərə məxsus subsidiya vəsaitlərinin köçürüldüyü kartları qanunsuz olaraq öz əllərində cəmləşdiriblər. Daha sonra dəst üzvləri onlara yaxın olan adamların adlarına formal hüquqi şəxslər yaradaraq müxtəlif əmtəsiz maliyyə əməliyyatları aparmaqla vəsaitləri nağdlaşdıraraq mənimsəyiblər. İlkin araşdırmalarla həmçinin o da müəyyən olunub ki, dəst üzvləri tərəfindən yaradılan Hay Agro, Rövşənoğlu Agro MMC-lər və digər 6 fiziki şəxs vasitəsilə cari ilin 3 ayı ərzində Respublikanın ayrı-ayrı bölgəsindən 2000-dən artıq fermerə məxsus subsidiya kartları toplanılıb. Daha sonra kartlardakı pul vəsaitləri saxta sənədlər əsasında formal şəxslərin adlarına yaradılmış şirkətlərin bank hesablarına köçürülüb və 25-40% ödəniş müqabilində nağdlaşdırılıb. Bu qanunsuz maliyyə əməliyyatları nəticəsində ümumilikdə 5 milyon manata yaxın subsidiya üçün ayrılmış maddi vəsait təyinat üzrə istifadədən yayındırılaraq dəst üzvləri tərəfindən mənimsənilib. 2020-ci ildə bu fermer kartlarına pullar ayrıldı. İnsanlar, bütün fermerlərə fermer kartı verildi. Bunların içində vəsait vardı, nəqsiz vəsait idi. Yəni insanlar bunun ancaq dərman, gübrə ala bilərdilər, pul ala bilməzdilər. Biz də özümün adına və qohumlarımın adına 11 dənə post terminal aldım. İnsanlar fermer kartlarını gətirdi, bunları nəqdaşdırdı. Mən bu post terminaldan birin inişli rayonunda yerləşdirilmişdi. İndiyənə kimi təxminən nə qədər pul çıxarmışsınız? 5 milyona yaxın. 5 milyona yaxın da yani. Elnur adlı bir yoldaşla tanış oldum. O mənə təklif elədi, mən post terminalım var. Devlet tərəfindən vətəndaşlara verilən kartdan istifadə eləmək mümkündür. Biz onunla danışdıq, razılaşdıq. Mən 70% o kartları aldım, 85% bu terminala vurub ondan istifadə elədim. Nə kartlarıdır? Fermer kartlarından istifadə elədim. İstifadə etdikləri ofislərə, avtomaşınlara və qeyri-yaşayış sahələrinə baxış zamanı çoxsaylı fermer kartları, küllü miqdarda nağd pul, kartlardan vəsaitlərin yerində silinməsi üçün istifadə edilən mini post terminallar, elektron məlumat daşıyıcıları, kart sahibi olan fermerlərin siyahıları və s. maddi sübutlar aşkar olunaraq götürülüb. Faktla bağlı saxlanılan şəxslər barəsində Cinayət Məcəlləsinin müvafiq maddələrlə cinayət işi başlanılıb. Dəst üzvləri barəsində Nərimanov rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. İş üzrə müvafiq istintaq və əməliyyat tədbirləri davam etdirilir.
Qeyd edək ki, dövlət tərəfindən kənd təsərrüfatı sahəsinin daha da inkişafı üçün fermerlərin kart hesablarına köçürülən subsidiyaların nağdlaşdırılması və başqa təyinatlar üzrə istifadəsi qadağan olunub. Həmin vəsaitdən kənd təsərrüfatı ilə məşğul olan şəxslər yalnız nağdsız ödəmələr etməklə gübrə, toxum və aqrar sektorda istifadə olunan sair məhsullar əldə edə bilərlər.